O zaman İsa xalqdan ayrılıb evə girdi. Şagirdləri onun yanına gəlib dedilər: Tarladakı dəlicələr məsəlini bizə izah elə. Cavabında İsa dedi: Yaxşı toxumu səpən bəşər oğludur. Tarla isə dünyadır. Yaxşı toxum padşahlığın övladlarıdır. Dəlicə isə şər olanın övladlarıdır. Dəlicələri səpmiş olan düşmən iblisdir. Biçin dövrün sonudur və biçinçilər isə mələklərdir. Dəlicələr toplanıb alovla yandırıldığı kimi, bu dövrün sonunda da belə olacaq. Bəşər oğlu mələklərini göndərəcək, onlar da pis yola çəkən bütün şeyləri və qanunsuzluq edənləri onun padişahlığından toplayacaq və onları odlu sobaya atacaqlar. Orada ağlaşma və diş qıcırtısı olacaq. O zaman salihlər atalarının padişahlığında günəş kimi parlayacaqlar. Qulağı olan eşitsin.